Hər kəsə salam. Mən bu gün sizə 6-cı sinif coğrafiya dərsliyindən 41-ci mövzu Yerin kosmik ünvanına baxaq salacağam. Günəş sistemi. Günəş, planetlər, perklər, asteroid, komet və meteorlardan təşkil olunmuşdur. Günəş nəhəng bir ulduzdur və onun diametri yerdən təqribən 110 dəfə böyükdür. Bu qızmar kütlənin səthində temperatur 6000 dərəcəyə çatır. Günəşin səthindən çıxan qızmar istili kosmik fəzaya yayılır. Günəş istiliyinin və işığının yalnız kiçik bir hissəsi yerə çatır. Günəş sisteminin tərkibinə daxil olan bütün planetlər formasına görə kürəyə bənzəyir. Hər bir planet günəş ətrafında müəyyən xətt düzlü hərəkət edir və bu orbit xətti adlanır. Orbit latınca yol deməkdir. Günəş sisteminə daxil olan Merkuri, Venera, Yer və Marsın ölçüləri böyük deyil. Digər planetlər Yupiter, Saturn, Uran, Neptun isə nəhəngdir. Bu planetlərin tərkibi qazana bənzər, qaza bənzər maddələrdən təşkil olunmuşdur uşbuupiter və Jupiter planetlər arasında asteroidlər adlanan milyonlarla kiçik bərk kosmik toz və daşlar hərəkət edir. Fərziyəyə görə asteroidlər nə vaxtsa mövcud olmuş planetin qalıqlarıdır. Asteroidlər bəzi hallarda öz orbitindən çıxıb fəzada hərəkət edir. Yerə düşəndə onlar təbii fəlakətlərə səbəb ola bilərlər. Məsələn, bəzi tədqiqatçılar fikrincə, Yer kürəsinin dinozavrlar məhv olmasının səbəbi bir səma cisminin yerə düşməsi ilə əlaqədardır. Milyonlarla ulduz və planetlər qalaktikalar əmələ gətirir. Günəş sistemi Süd yol qalaktikasında, Süd yol qalaktikası isə digər qalaktikalarla birlikdə kainatda hərəkət edir. Kanalıma abunə olub və YouTube kanalıma like atmağı unutmayın.